azadlığı uğrunda bizim zabitlerimiz, könüllerimiz, əskerlerimiz öz sağlamlığından olub. Onlara da Allah'tan şəfa diləyirəm. Mən bir dəfə 17 yaşımda keçirmişəm ad günü, yəni ad günü keçirməmişəm. Bugün elə bir günə təsadüf elədi ki, həm kitabımın çıxarılması, həm jurnalımın çıxarılması. Düşündüm ki, həyatda da bilmək olmaz. Bir gün bu ömür qəfildən dayana bilər. Və ona görə düşündüm ki, bu günü məhz mənim sevdiyim insanlarla bir yerdə olum ilə həm də doğum günümü qeyd edeyim. Mən bu yola çıxanda sadəcə bir amanla çıxdım. Gələcək nəslə ötürüləcək bir yumruq kimi birləşən bu xalqın birliyin ötürək. Azərbaycan Respublikasının Ali Başkomandanı Cənab İlham Əliyevin bir çağırışına vətən üçün hazır deyəndə hər kəs hazır oldu. Və hər kəs bir dəmir yumruq kimi birləşdi. Çünki 30 il idi torpaqların işğal altındaydı. Bəlkə də çoxları bilmirdi, inanmırdı ki, nə vaxtsa biz o torpaqlara yenidən gedərik. Yenidən o torpaqları ziyaret edərik. İnanın ki, bu sevinci, bu zəfəri bizə yaşadan məhz mənim şəhidlərim oldu. Əlbəttə, Ali Başkomandanın böyük siyasəti ilə birlikdə. Bizim hər birimiz sizə bir can borçluyuz, şəhid verən valideynlər. Allah sizlərdən razı olsun. Bugün Şamaxıdan, Ağsudan, Ucardan, Saatlıdan və yaxın rayonlardan mənim yanıma gəldiyiniz üçün, mənimlə olduğunuz üçün, İsmaillıdan, yəni inanın ki, Cavidanımın anası heç yerə getmir, heç bir şadlıq olan mərasimdə olmur məclisdə. Ancaq bugün bazısını tək qoymaq. Təşəkkür edirəm, İsmaillıdan durub gəldim. Hər birinizə təşəkkür edirəm, mənim əzizlərim. Hər birinizi çox sevirəm. Bugün bir daha bildim ki, demək mən tək deyiləm. Mənim sevdiklərim məni sevirmiş. Və mənə verilən tərbiyyə görə, mənim aldığım öyüd nəsiyyətə görə, bugünkü vətənpərvərliyi mənə öyrədən valideynlərimə borçluyam. Dərs aldığım müəllimlərimə borçluyam. Bugün istəyərdim ki, mənim sevdiklərim mənim yanımda olsun, ancaq həyat çox etibarsız. Bugün nə atam, nə qardaşım, nə həyat yoldaşım mənimlə deyil. Ancaq sizlər mənimləsiniz. Və öz anama təşəkkür edirəm ki, məni bu cür mehriban yetişdirib. Məni bu cür hər kəsə doğma yetişdirib. Mən anaların timsalında öz anamı da, şəhid analarımı da bir sizin izninizlə alqışlamaq istəyərdim. Çox sağ olun. Bugün mənim qardaşım rəhmətə gedib, ancaq mən bugün minlərlə qardaş qalmışam. Bugün mənim atam yoxdur, ancaq mənim minlərlə atam var. Məni çox sevən atalar. Bugün mən bir anam deyil. Mənim gör nə qədər anam var, nə qədər bacım, qardaşım var. Mən dünyanın ən xoşbəxt bir insanıyam. Çox sağ olun, hər birinizə təşəkkür edirəm.